Salam değerli televizyon izleyicileri, bizi Facebook ve YouTube üzerinden izleyen tamaşaçılarımız, izleyicilerimiz. Bugün sentyabr ayının 24'ü, haftanın cuma akşamı günüdür. Mən aparıcını Sevinç Dilman qızı ilə daha bir canlı debat verişində qarşınızdayıq. Değerli tamaşaçılar, ölkədə fövqəladə vəziyyət olmasa da əslində Qarabağla bağlı fövqəladə bir durum var. Ülkə əhalisi, ülkə ictimaiyyəti Qarabağa fokuslanıb, hücum əmrinin veriləcəyi anı gözləyir. Bölgələrdən gələn xəbərlər də bu istiqamətdədir. Ölkə daxilində də hər kəs Qarabağ deyir və Dağlıq Qarabağ və işğal altındakı torpaqların tezliklə qaytarılacağı ilə bağlı gözləntilərin artdığı bu gündə ölkə əhalisi də səfərbərliyi üçün ayaqdadır. Bəs bu ayaqda bu arada ölkə daxilində nələr baş verir dəyərli tamaşaçılar? Daxili düşmənlərlə bağlı ki biz artıq bir neçə həftədir ki bu barədə danışırıq. Onlarla bağlı durum nə yerdədir? Onlar niyə sakitləşmirlər? Müxalifət bu məsələ ilə bağlı nə düşünür? Bir sözlə dop dolu ölkə gündəmi yaxın dəqiqələr ərzində müzakirə olunacaq. Bugün bizim studiyamızın qonağı AK Partiyanın lideri Tural Abbaslı dəyərli tamaşaçılar. Ekranınıza yaxın oturun lütfən və mövzularımız bir-birindən fərqlidir. Daha dəqiq çəksin hər birinizin marağınızda olan mövzularda siz öz təxminlərinizi, proqnozlarınızı yazın lütfən. Suallarınızı da təbii ki qeyd edin. Biz onları canlı-canlı səsləndirəcəyik canlı efirdə və təbii ki ən önəmli xahişimizi verilişin əvvəlində deyirəm, ortasında, sonunda deyəcəm. Lütfən verilişimizi bəyənin və paylaşın. Paylaşın ki daha çox tamaşaçı auditoriyası bu maraqlı söhbəti izləyib paylaşa bilsin. Tural bəy, xoş gəlmisiniz. Xoş gördük Sevinç xanım, dəvət üçün təşəkkür edirəm. Minnətdaram. Bu arada da tələbələrimizi təbrik edirəm. Daxil olan tələbələr, bu gün səhv eləmirəmsin nəticələr. Dünən gecədən etibarən. Eyni də sizi də təbrik edirəm qızınızın qəbul olması münasibətilə. O da deyəsən anasının yolunu davam elətdirir. Jurnalist kafakdır. Xeyir uğurlu olsun. Mən düşünürəm ki Azərbaycanın peşəkar jurnalistlər çox lazımdır. Çünki jurnalistika 4-cü hakimiyyətdir jurnal. Mən özüm də ixtisaslı jurnalist olduğum üçün 4-cü hakimiyyətdir. Orada savadlı təhsilli insanlar təmsil olunsa daha gözəl olar. Bir daha sizi, sizin simanızda da bütün tələbə valideynlərini təbrik edirəm. Təşəkkür, mən də əslində çox sağ olun ki, bu qədər diqqətlisiniz. Mən də bütün tələbə adını qazanmış gənclərimizi, onların valideynlərini, yaxınlarını təbrik edirəm. Çünki çox önəmli bir mərhələ, çox gözəl bir xəbərlər almışsınız əminəm. Ona görə hər kəsə uğurlu bir, başarılı bir təhsil həyatı, ali təhsil həyatı arzulayıram. Və istəyirəm gündəmə keçək. O gündəmə ki, biz artıq 4-5 gündür ki, Qarabağla bağlı növbəti dəfə gözləntilərimizi artırmışıq cəmiyyət olaraq. Mən öncə onu soruşmaq istəyirəm. İyulda da eyni vəziyyət var idi Tural bəy. Əslində biz o zaman da Tovuzdan başlamışdı proseslər. O zaman da Tovuzda gedən proseslərlə bağlı biz bir ayağa qalxmışdıq, gözləntilər artmışdı və o müddətdən bu müddətə qədər Azərbaycanda da həm hərbi baxımdan, həm Türkiyə ilə əməkdaşlıq baxımından, eləcə də ümumi vəziyyət baxımından dəyişikliklər var müsbətə doğru. Sizcə indiki situasiyanı, iyuldakı situasiyayla müqayisə edəndə nəticə necə olur mənzərə? Bilirsiniz, mən düşünürəm ki, indiki zamanla iyul ayındakı, hətta bir 10 gün bundan öncəki zaman təbii ki, eyni deyil. Yəni, bu Azərbaycanın xeyrinə olaraq irəliyə doğru biz gəlmişik o gündən bu tərəfə. İndi kim, belə deyək də, deyilə bilər ki, nə irəliyə gəlmiş? Torpaq əldə eləməmişik, ərazilərimizi azad eləməmişik. Ancaq o ölü nöqtəsindən tərpənib, yəni hərəkətlilik var. Görün, vəziyyət hansı həddə çatıb ki, artıq Rusiya Lavrov simasında Ermənistanı qınayır və onların danışıqlara mani olduğunu əsasən Paşinyanın, üzr istəyirəm, Paşinyanın o bəyanatlarının prosesə mani olduğunu qeyd edir və 5 rayonun azad olunmasını artıq yenidən gündəmə gətirirlər. Hansı ki, bilirsiniz də, Paşinyan hakimiyyətə gəldikdən sonra demişdi ki, ümumiyyətlə, mən nə danışacağım, siz gedin Qarabağla danışın. Yəni, o qədər, belə deyək də, bu həyatsızlaşmışdı bu keçmiş uğursuz jurnalistində siyasətçi, güya ki, Allah göstərməsin. Yəni, bu artıq Azərbaycanın Türkiyə ilə hərbi təlimləri, yəni 10 minlik bir kontingentlə Türkiyənin bura gəlməsi, Türkiyənin açıq mövqe qoyması, Azərbaycan siyasi rəhbər rəhbərliyinin indiyə qədər olmadığı qədər sərt və konkret ritorikası. Bilirsiniz, ritorikanın arxasında hərəkətlər durmayanda o sərt ritorika effekt vermir. Dünənə qədər də məsələn İlham Əliyev qeyd edirdi ki, biz müharibə hüququnu öz əlimizdə saxlayırıq, biz lazım gələrsə ərazilərimizi ordumuzla azad edirik. Amma ona adekvat addımlar atılmırdı və biz bunu tənqid edirdik dönəm-dönəm ki, bəs bu quru sözlərlə olmaz. Amma bugün biz nə görürük? İlham Əliyev çıxış eləyir, tezislər deyir və Ermənistanı ittiham eləyir. Bəli, konkret orada fikirlər səsləndirdi. Hətta bir fikir var idi ki, mən icazə versəydim, Azərbaycan ordusu Ermənistan ərazisində oturacaqdı. Və bunun da, belə deyək, əməli qarşılığı olaraq biz nə görürük? Təlimlər başlayır, orduda hansı hərəkətlilik var, orduda, belə deyək də, nə deyək buna?
bir yoklama prosesi gelir, yani Ve o teftiş var. teftiş prosesi gelir ve bu Evet. teftişe Türkçe zabitleri ve daha Evet. profesyonel deyək de, kənardan bir baxış var. Çünkü özünü təftiş eləyəndə özün öz qüsurlarını ortaya çıxartmırsan. Çünkü sənsən o zabit. Ama kənardan kimisə təftişi daha obyektiv olur. Yani belə deyəndə bu bir təftiş var. Eyni zamanda Ukrayna-Azərbaycan münasibətlərində irəliləyiş var. Yani Ukraynanın konkret mövqeyi var bu məsələdə. Bütün sahələrdə baxanda, lap daxildə nadir pikap məsələsi. Məsələn, Evet. şişirtdilər, ay Evet, bu böyük pikap filan. ihtilaf. Mən əvvəl onu qeyd edelim ki, bu vətən evlatları, Azərbaycan vətəndaşları nəinki pikaplarından, evlərindən, mallarından, mülklərindən, hətta canlarından keçməyə hazırlar. Kimlərsə Evet. bu pikap olayından güya ki, böyük bir problem imiş kimi Evet. yararlanmasın. Pikaplardır. Bugünə qədər Dövlət Yol Polis İdarəsi etməli olduğu, hansı Evet. ki etmədiyi işi İşi görür. görür. Bilirsiniz də Evet. o səfərbərlik haqqında qanunda da var, konstitusiyada təsbit olunub ki, hər döyüş müharibə zamanı nəqliyyatdan, nəqliyyat vasitələrindən dövlət istifadə edə bilər, əl qoya bilər. Və bunun üçün qeydiyyatı aparılmalıdır ki, döyüş başlayarsa hansı ünvanlardadır bu, belə deyək də, döyüşə yararlı olan Yararlanan. nəqliyyat vasitələri. Evet. Hə, sonradan təbii ki, biz müzakirə edə bilərik, bunun kompensasiyası olacaq, olmayacaq. Bu başqa, amma belə texniki məsələlərə cəmiyyətin diqqətini yönləndirmək, güya Azərbaycanın bu qədər, bu dəqiqə bir 5-10 dənə pikapdır davası, bu ayıbdır, bizə yaraşmaz. Yəni, bilirsən səhnəni xatırlayıram, bu Qarabağda döyüşlər gedir, kimlərsə də oradan nə bilim, stul daşıyırdı, stol daşıyırdı, hara gedir Evet. və torpağı, yəni biz o atmosferə qayıtmalı deyilik. Qayıtmalıyıq. Birinci Qarabağdır, birinci torpaqdır, birinci vətəndir. Sonra pikapdır, evdir, eşikdir, candır, mülkdür, evlatdır. Bunlar sonra gəlməlidir. Və kimsə bundan belə deyək, sui-istifadə eləməyə çalışmasın. Bu baxımdan mən düşünürəm ki, Azərbaycanın atdığı son dönəmlər, Qarabağ məsələsində atdığı son dönəmlər, real addımlar, Evet. Rusiyanı, Ermənistanı və onun indi birbaşa dolayısıyla, yəni necə istəyirsiniz səsləndirə bilərik, havadarı olan Rusiyanı artıq hərəkətə gəlməyə məcbur elədi. Bilirsiniz, Tanayan da deyir Evet, ki, biz evet. danışıqlara Danışıqlar hazırıq. hazırız. Hansı ki bu həyasız, Evet. yerini bilməz erməni, üzr istəyirəm, gədəsi deyək, nə deyək, bu təsadüfi insanlar qeyd edir ki, biz ikinci İkinci müharibəyə müharibə hazırlaşırıq hazırlaşırıq. və Bəli. yeni Bəli, ərazilər, ya bunlar Gəncədə elə bilirlər ki, almışıqlar. yenə Bəli. bunların arxasında Ruslar duracaq və bizdə burada orduda nəsə o yeni qurulan ordumuz yox idi bizim zaten o dönəmlərdə. Yəni elə bilir Azərbaycan Evet. həminki Azərbaycandır. Hələ Azərbaycanın 2-3 günlük hərbi əməliyyatlarından bunlar artıq Azərbaycanın ayağına gəlirlər. Hə, düz biz şəhid də veririk. Evet. Anaların, ataların gözü də yaşlı olur. Atasız evlatlar da qalır, şəhid evlatlar da qalır. Amma bu belədir. Yəni vətən başqa cür qurulmur, Evet. dövlət başqa cür qurulmur. Həmin o bir şəhid evladının gözü yaşlı qalmasa minlərlə insanımızın gözü yaşlı qalır. Bir şəhid atasının gözü yaşlı olmasa minlərlə atamızın gözü yaşlı. Yəni bu belədir. Ya biz bu fədakarlığa hazır olub ərazilərimizi bir dəfəli işğaldan azad etməli ya da ki dönəm dönəm bu qurbanları verəcəyik və heç bir nəticə olmadan. Ya o baxımdan mən Qarabağ məsələsində müxalifət, iqtidar, cəmiyyət arasında hansısa bir ayrı seçkiliyin, fikir ayrılığının olduğunu qətiyyən düşünmürəm. Bilirsiniz, son dönəmlər nümunəsi olmayan bir prezident oldu. 43 partiya birgə Evet, Qarabağla biliyorum. bağlı bəyanat imzaladı. Hansı ki İmzaladı. o Yeni Azərbaycan Partiyasının təşəbbüsündən olmuşdu və orada heç də müxalifətin xoşuna gəlməyən 3-4 cümlə də Cümle var var idi ki, idi. hansı ki orada yeri yox idi. Amma buna rəğmən 43 partiya imza atdı. Ondan sonra oraya imza atmayan 4-5 partiya əlavə eyni məzmunlu hardasa bir iki cümlə fərqindən bəyanat verdilər. Yəni Qarabağ məsələsində Azərbaycanın mövqeyi vahiddir, təkdir, yekdir. Qarabağ əraziləri azad olunmalıdır. Bunun üçün hər kəs üzərinə düşən fədakarlığı eləməyə hazırdır. İstər siyasətçisi, istər müəllimi, tələbəsi, iqtidarı fərq eləyən hamısı sıravisi. Və biz bu yolda canımızdan da, qanımızdan da, malımızdan da, mülkümüzdən də azadlığımızdan hər şeyə hazırıq. Nümunə kimi qeyd edeyim, yəni gözəl nümunələri qeyd eləmək lazım. Siz baxırsınız o təlimlərə cəlb olunan Evet. insanlar. Birinin üzündə kədər varmı? Birinin üzündə bir
təşviş var mı ki mən hara gedirəm necə? Hamısı sevincinə, bayram əhval-ruhiyyə, işini atıb, gücünü atıb, təhsilini atıb gedir döyüşə və o hərbi təlimlərin qısa bir dəqiqəli video süjet verdilər. Mən baxdım ola hiss olunur ki, canla başla məsələn iki adamlardır, sıravi duruşunda durublar qabağında tam ondan yaş balaca bir leytenant kapitan onlara əmr verir. Bunlar da çünki hamı başa düşür ki, burada şəxsi dava getmir. Vətən millət davası gedir. Və vətən millət davası, torpaq davası olan yerdə digər bütün məsələlər təfərrüatdır. Ay demokratiyaymış, söz azadlığı filan. Bunlar hamısı sonra. İndi bəzən bax bunu da qeyd eləyim. Bəzi biz onlara müstəmləkə ziyalıları deyirik, müstəmləkə aydınları deyirik. Yəni bilirsiniz də başı bizdən olmayan amma genləri bizdən görünən insanlar var ki, məsələn qeyd edirlər ki, bilirsiniz burada Azərbaycanda daxildə filan filan olmasa Qarabağda mənası yoxdur filan və yaxud da bəziləri axmaq fikirlər səsləndirirlər ki, tək bu hakimiyyətin uzmağı üçün müharibədə uğursuzluq olsun. Bu çox xəyanətkar və zərərli və ziyanlı fikirlər. Bu zərərli deyil, bu xəyanət mövqeyidir. Yəni mənim üçün fərqi yoxdur. Mənim torpağımı kim qaytarır, qaytarsın. Mən ona lider də deyərəm, ali baş komandan da deyərəm, prezident də deyərəm. Nə bizim torpağımız qayıtmalıdır. Vətənimiz bütövləşməlidir. Yəni vətən olmayan yerdə biz harda demokratiya quracağıq, harda dövlət quracağıq, harda balalarımızı yetişdirəcəyik, harda yaşayacağıq, harda nəfəs alacağıq, harda üç rəngli bayraq qaldıracağıq. Yəni bu qədər cılız olmaq olmaz. Yəni bu bax daxildə əslində 5-ci kolonolardır. Yəni o məişət problemlərini gətirib Qarabağ probleminə. Təbii bizim məişət problemimiz var, təhsildə problemimiz var, səhiyyədə problemimiz var, mətbuatda problemimiz var. Hər sahədə biz problemlər içində batan, boğulan bir dövlətdir. Biz bunu səslə. Amma Qarabağ məsələsi gələndə bu məsələlər olur təfərrüat. Necə ki, 2-ci Dünya Müharibəsində bizim əhalimiz 3 milyon nəfər idi. Mən statistikanı qeyd edeyim, qoy vətəndaşlar özləsin ki, 3 milyon əhalinin 600 min nəfəri 2-ci Dünya Müharibəsində, 600 min kişi 2-ci Dünya Müharibəsində döyüşə getdi. Və mən sizə qeyd edeyim, 3 milyonun, milyon yarımını qadınlara çıxın, nə qədər qaldı? Milyon yarım kişi qaldı. Milyon yarım kişinin də uşaqlar və yaşlıları ayranda elə olan qalan, belə deyək də, bizim o əmək fəaliyyətində olan, enerjili olan, elə 600 min idi. Tam tən yarısı, onlar da getdi, onların da yarısı öldü. Yəni 300 min şəhid vermişik biz. Rus və belə deyək də faşizm üzərində müharibə, biz öz torpağımız üzərində şəhid verməyə niyə hazır olmayı? Elə bir kimlərsə bunu bizə belə deyək, empoze etməyə, sırmağa çalışır ki, baxın, ata ağlayır, ana ağlayır. Qardaş, avtoqəzada da vəfat eləyən, həlak olan evladın atası, anası ağlayır və yaxud da hansısa bir qəzada ölən və yaxud da adi yaşdaşıb ölən bir valideynin də qohumları ağlayır. Yəni, bu ağlamağı göstərib də biz müharibə eləməmək demək xəyanətkarlıqdır, satqınlıqdır və bunun başqa adı yoxdur. Yəni, biz vətən uğrunda o deyirik, qan da tökməyə, can da almağa hazırıq. Can, o məşhur ifadə, meyxanı da qeyd edin, sizə də deyir. Can gedir almağa, yerdə qalıb qan gedir almağa. Biz can almağa getməli, biz qisasımızı almağa getməli, yerdə qalan qanlarımızı almağa getməli. Yəni, digər bütün cümlələr bu cümlələrdən sonra gəlir. Şəxsən mənim üçün, vətənpərvərlər üçün, Azərbaycan aşiqləri üçün, Qarabağ aşiqləri üçün və s. Başqa kim nə deyir, getsinlər işlərinə məşğul olsun. Və maraqlı məqam həm də odur ki, əgər Ali Baş Komandanın bu əmrindən sonra Ermənistan və Rusiya ilə bağlı məsələ, yəni onların ittifaqı necə olacaq? Yəni bu Rusiya və Ermənistan ittifaqı necə davranacaq? Çünki biz bütün hallarda hər tərəfdən olan hücumları, hər tərəfdən olan həmlələri və reaksiyaları düşünmək zorundayıq bu məsələdə. Yəni KTMT mexanizmi işə düşə bilərmi? Azərbaycan illərdir bizə mane olan Rusiya amilini necə həll eləməlidir? Yoxsa artıq biz bunu həll eləmişik, yola davam edirik? Yəni bu məsələdə durumlarımız necədir bəy? Mən düşünmürəm ki, Rusiya birdən-birə Ermənistanın arxasından, onun havadarlığından çəkilər. Çünki Ermənistanı Rusiya Federasiyası özünün federativ dövlətlərindən biri kimi görür. Zaten Rus əhalisi də elə baxır ora. Yəni ona görə birdən-birə onun buradakı, Cənubi Qafqazdakı belə deyək, şıltaq evladından imtina edəcəyi və yaxud da buradakı Fort Postundan imtina edəcəyindən inanmaq olmaz ki, birdən-birə imtina edəcək. Amma burada bir digər faktor var. Artıq yeni regional oyuncu peyda olub. Nənki regional, artıq dünya səviyyəli bir oyuncu peyda olub. Bu da Türkiyədir və qanı bizdən, dili bizdən, dini bizdən olan qardaş ölkəmiz artıq dünənki Türkiyə deyil. Yəni artıq
kimlərdənsə tapşırıq gözləyən, kimlərdənsə belə deyə direktiv gözləyən, xətt gözləyən türkçə deyil. Artıq bu özü diktə edən, özü xətt çizməyə çalışan, öz maraqlarını açıq-aşkar ortaya qoyan bir türkçə var. Və bu türkçə təbii ki bizi Rusiyanın qarşısında tək qoymayacaq. Və necə də ki qoymur. Yəni bu gün baxın, cəbhə bölgəsində bir hərəkətlilik olan kimi bir gün, iki gün sonra Putinlə Erdoğanın danışığı olur. Yəni bu artıq bizim müsbətimizdir. Yəni çünki necə ki Ermənistan arxasını Rusiya söykənib və ona arxayın olur. Bizim də Rusiya ilə başa-baş gələ biləcək bir dövlətə arxalanmağımız lazımdır. Bu da nə gözəl ki, qardaş dövlətimiz Türkiyədir. Eyni zamanda mən bayaq da qeyd edirəm. Burada Ukrayna faktoru da var. Ukrayna artıq səhv eləmirəmsə təhlükəsizlik konsepsiyasına Azərbaycanla müttəfiqliyi əlavə edib. Çünki bilirsiniz, dolayısıyla Qarabağ probleminin arxasında duran Rusiya, həmçində Ukraynanın Kırımını ilhaq edib və bu məsələdə Ukrayna ilə Azərbaycan təbii müttəfiqə çevrilir. Eyni zamanda Pakistan kimi bir nüvə silahına sahib olan bir dövlətin Azərbaycanın yanında olduğu artıq heç kəsdə şübhə doğurmur. Yəni bu o demək deyil, Pakistanlı, Türkiyəli vətəndaş yaxud da ki Ukraynalı gəlib bizim əvəzimizə müharibə aparacaq, döyüşəcək və bizə torpaqlar verəcək. Qətiyyən belə deyil. Biz özümüz vuruşmalıyıq, özümüz can verməliyik və can alıb torpağımızı almalıyıq. Amma bu dövlətlərin dəstəyi ilə beynəlxalq aləmdə istər hərbi, istər o silah-sursat baxımından, ekonomik baxımından, siyasi baxımından dəstəyi də bizim əlimizi gücləndirən faktorlardandır. Ən azından belə deyək də status quo Azərbaycanın xeyrinə dəyişib və ermənilər nə qədər gec deyil bunu anlamalıdırlar və o reallığı qəbul edib danışıqlar masasına oturub özlərinin başını bizə əzdirməməlidirlər deyə düşünürəm. Yəni ki biz artıq 25 il, 30 ilə yaxındır torpaqlarımızın işğalına dözürük, bundan artıq dözməməliyik. Tural bəy, amma bir də spiker sahibə Qafarova faktoru var. Bilirsiniz, yəni son görüş Rusiyada ən yüksək səviyyədə qəbul edildi. Putindən başqa deyil də. Və Rusiya-Azərbaycan strateji ortaqlığı davam edir, ərazi bütövlüyü təsdiqlənir, bəyanatları verildi. Bu faktları ümumiləşdirərək, əgər ərazi bu səfər kontekstində Azərbaycan-Rusiya münasibətlərinin durumunu necə təhlil eləmək olar? Yəni, yetərincə, kifayət qədər böyük fiqurdan söhbət gedir, sahibə Qafarova səviyyəsi. Spikerin özü gedir və ən yüksək səviyyədə qəbul edilir Rusiyada və bu bəyanatlar verilir. Bu, Rusiya ilə münasibətlərimizdə yeni pəncərə sayıla bilərmi bəy? Təbii ki, bilirsiniz, məsəl üçün, belə görüşlərə birbaşa tutalım prezidentin özünün getməməyi və artıq spiker səviyyəsində Rusiya ilə tutalım görüşlərin aparılması. Bu, həm də Azərbaycanın bir tavrıdır. Bilirsiniz, də Rusiya Putin xarakterli insanlar xoşlamır da, yəni məsələn Azərbaycan kimi kiçik dövlətlərin ikinci, üçüncü şəxslərinlə ünsiyyətdə olsun Rusiya dövləti birbaşa özünün, yəni Saakashvilinin o məşhur müsahibəsində də Putinin xarakteri üzə çıxmışdı zaten. Hətta Macronun onun haqqında fikri. Yəni belə bir dövlətlə biz üz-üzəyik və belə bir dövlətlə diplomatiya qururuq, siyasət aparırıq və mən əslində o addımı müsbət qarşıladım ki, məsəl üçün Lavrovla üz-üzə bizim spiker dayansın və yaxud da Lavrovla üz-üzə bizim Xarici İşlər Naziri dayansın. Niyə bizim prezident gedib onlarla? İndi prezidentimizə mən müxalifəm, amma o demək deyil ki, prezident prezidentimiz deyil, xaricə çıxanda biz o xaricə çıxanda hamımızın prezidentidir və o bizim təmsilçimiz simasında orada təmsil olunur. O baxımdan təbii ki, Sahibə xanımın görüşlərini oradakı tək Lavrovla yox, həm də deyəsən Dumanın rəhbəri ilə görüşdü, digər orqanlarla görüşdü və Azərbaycan mövqeyini çatdırdı, müsbət qiymətləndirmək lazımdır. Amma yenə qeyd edirəm, bu məsələlər artıq İlham Əliyev, Ərdoğan, Putin, Paşinyan və yaxud da nədir, Macron bu səviyyədə həll olunan məsələlərdir və xalqlar səviyyəsindədir. Güman edirəm ki, bu məsələlərdə tezliklə Azərbaycanın xeyrinə həll olunacaq. Bunun başqa variantı, alternativi yoxdur. Yəni ki, və bu arada da qeyd edeyim, bu Lavrovun 5 rayonu qaytarmasından bağlı. Bəli, soruşacaq sizdən ki, o nədən xəbərdir? Düzdür, təksib olundu, olunmadı, biraz onunla bağlı, biraz qarşılıq olundu. Təcrübəlik bir şey yoxdur məncə. Yəni, adam deyib, zaten belə bir plan var idi, 5 rayonun qaytarılması və bunun müqabilində kommunikasiya xətlərinin açılması, yolların açılması, o Ermənistanın enerji layihələrindən təcrid etməmə siyasəti, yəni onu da artıq bu layihələrə qoşma və eyni zamanda hansısa sülh məramların ərazilərə yerləşdirilməsi. Mən düşünürəm ki, bu qətiyyən məqbul təklif deyil. Azərbaycan qətiyyən buna razılaşmalı deyil. Biz öz torpağımızın, məsəl üçün deyək də, Şuşanın o bizə qaytarılması təklif olunan 5 rayondan bizim üçün fərqi nədir?
və yaxud da Xocalının fərqi nədir? Yəni bu baxımdan bizim vətən torpağını kimsə qiymət bəlirləyə bilməz ki, bu daha önəmlidir, bu daha vacib, bu diskussiya mövzusu ola bilər, bu ola bilməz. Bizim vətən torpağının hər qarışı bizim üçün eynidir və birdir. Biz bütün Qarabağın azadlığını istəyirik və buna görə bizə kimsə şərtlər irəli sürə bilməz. Rusiyanın marağı nədir? Bu 5 rayonun bu və ya digər formada qaytarılsın, Ermənistan iqtisadi blokadadan çıxarılsın, nəfəs alsın, özünə gəlsin, ordusunu gücləndirsin. Bu hallar, bu müddəbi, bu müddətdə də Rus sülməramları gəlsin, sərhəddə düzülsün, ermənilərin bir hərbi müdafiəsini də belə deyək, üzərinə götürsün və ermənilər orada rahat-rahat inkişaf eləsin. Sabah da biz aylaq sülməramlar çıxanda məlum olsun ki, biz artıq iqtisadi güclü ordusunu təmin eləmiş bir Ermənistanla üzrəyik. Yəni biz artıq bu oyunlara getmək belə deyək, zamanında deyil. Odur ki, Azərbaycan bütün torpaqlarını qeyd şərtsiz azad etməlidir. Ya bu ermənilər xoşluqla eləyəcək, hansı ki biz görürük ki bu niyyətləri yoxdur. Ya da ki Qarabağ erməni leşindən üst üstə dolu olaraq biz o əraziləri azad eləyəcəyik. Sonra da leşlərini özlərinə göndərərik inşallah. Bəs ölkə daxilində, yəni daxili siyasətimizdə nə baş verir? Biz aylardır bu son 4 gündən öncəki gündəmimiz Ramiz Mehdiyev oldu. İstəsək də istəməsək də arda-arda ünvanladığı bəyanatlar oldu, ona verilən cavablar oldu. Ölkə yeni bir gündəmə sanki fokuslandı. Amma indi paralel bizə elə gəlir və biz elə düşünürük ki, hə, biz Qarabağla bağlı məsələni hamı üçün prioritetdir. Bütün məsələlər, intriqalar arxa plandadır deyə düşündüyümüz bir zamanda Ramiz Mehdiyev cəbhəsi yenidən fəallaşıb. Yəqin ki, xəbəriniz var, Adil Əliyev ilə bağlı olan gedən proseslər, orada Milli Elmlər Akademiyasındakı şəxslərin müraciətləri və s. Sizcə nədən xəbər verir bu? Yəni, intriqa nə olursa olsun, ana xəttədirmi bu komanda üçün, yoxsa ümumi diqqəti yayındırmaqdırmı məqsəd, gündəmdə yenə yer almaqdırmı? Nədir bu sizcə bunun pərdəarxası? Xanım, mən bu məsələləri bu qədər belə deyək də, nə deyək, məsumanə yanaşmazdım ki, hansısa yaşlı bir adamın hikkəsi və kiminsə, hansısa yaşlı adamın hikkəsi, kaprisi və buna dözməyən hansısa yeni belə deyək də iqtidar komandasında möhkəmlənən yeni qüvvənin də buna qıcığının reaksiyası kimi görmürəm mən bunu. Niyə? Çünki belə bir məhsul dönəmdə, yəni Qarabağda atışma gedir, yəni sərhəd tək Qarabağda yox, yəni Azərbaycan sərhədlərində, Azərbaycan-Ermənistan sərhədində atışma gedir, toz ərazisində şəhid xəbərləri gəlir və belə bir məqamda baxın, Azərbaycan Milli Elmlər Akademiyasının prezidentinin və Azərbaycan Respublikası Milli Məclisinin vitse-spikerinin bir belə deyək, nə deyək buna, debatı mı olur, dialogu mu olur, atışması mı olur? Yəni bu, mən niyə adlara takılmıram, yəni Ramiz Mehdiyev və Adil Əliyev demirəm. Baxın, Milli Elmlər Akademiyasının prezidenti və Milli Məclisin vitse-spikeri. Yəni bunlar adi vətəndaşlar deyil ki, deyəsiniz ki, məsəl üçün, müxalifət partiyalardır, təsir imkanları olmayan, məsəl üçün də deyə rıçaqları olmayan partiya rəhbərlərdir və yaxud da ki, hakimiyyətin o mexanizmə təsir eləyəcək imkanları olmayan hansısa vəzifəli şəxslərinin intriqalardır və yaxud da hansısa mətbuat orqanlarının, bunlar dövlətdə təmsil olunan kifayət qədər yüksək ranglı insanlardır. Yəni, bunların atışması artıq dövlətin kursuna, siyasətinə, xəttinə təsir eləyə bilən bir xəttdir. Və mən düşünmürəm ki, burada Mehdiyev tərəfi sırf qisasçılıq naminə burada nəsə deyil. Bu sırf, mən düşünürəm ki, bəlkə də sifarişdir. Məsələn, mən biz deməmişik. 5-ci kolon, baxın, 5-ci kolon deyilib, səsləndirilib və dönəm-dönəmdə səsləndirilib. Mən iqtidara sual verirəm o termini işlədən iqtidar nümayəndələrinə. Kimdir 5-ci kolon? Elə İlham Əliyevin özünə də sual vermək olar ki, siz bunu səsləndirdiniz ki, 5-ci kolon var. Yaxşı, sual yaranır. Kimdir bu 5-ci kolon? Onda mən şübhələn, nə qədər ki, iqtidar tərəfindən bununla bağlı konkret adlar çəkilməyibsə, biz düşünməkdə, belə də şübhələnməkdə sərbəstdir. Mən şübhələnirəm ki, Ramiz müəllimdir. Biz orduda bir addım atan kimi, buradan Ramiz müəllim hansısa bəyanat verir, AMİA-nın saytları bəyanat verir, AMİA-nın işçiləri bəyanat verir və sonuncu bəyanatda fikir verdinizmi? AMİA-nın yap yerli təşkilatının, ümumiyyətlə, burada bir nüansı da qeyd edeyim, dövlət strukturlarında, təhsil müəssisələrində partiyaların strukturlarının yaradılması qanunvericiliklə qadağandır. Yəni, bu adamlar AMİA-nın tərkibində, Milli Elmlər Akademiyasının tərkibində yapın özəyini, belə deyək, yerli təşkilatını yaradıblar və bu yerli təşkilat durur bəyanat verir spikerə və
Milli Məclisə də çağırış Çağırış edir ki, edir ki, siz bunu cəzalandırın, siz bunu məsuliyyətsiz cavabsız, çıxışlarına görə, bu, populist çıxışlarına görə. və nə qeyd edir? Deyir ki, Adil Əliyevin şübhəli keçmişini xatırlat. Bax, mən deyə bilərəm, Adil Əliyevin şübhəli keçmişi barədə, məsəl üçün deyək də, Ramiz Mehdiyevin şübhəli keçmişi barədə, lap o yapın o bəyanat verən elm adamlarının, çünki bizim işimiz zaten budur, biz müxalifətik, amma Hakimiyyət vahid komanda olmalıdır, bir mövqeydə durmalıdır indiki məqamda. Yaxşı, əgər hakimiyyət daxilində bir-birlərini şübhəli keçmişdə ittiham edirlərsə, hətta bilirsiniz də orada Hacı Məmmədov olayının belə gündəmə gəlməsi artıq böyük bir cinayətin nüansları var. Və yaxud da Ramiz Mehdiyev çıxır, deyir ki, mən əllərimdəki faktları ortalığa qoysam. Adama deyirlər, qoy. Cinayeti bilib niyə gizlədirsən? Eyni şeydə vice speaker aiddir. Yəni mənim üçün belə götürəndə haqq, haqq, ədalət, ədalətdir. Adil müəllimə də burada müraciət edirəm. Sən ki, siz ki deyirsiniz ki, əlimdə faktlar var, sizi ifşa edəcək. Qoyun ortalığa. Cinayeti bilib gizlətməyin. Qoyun təmizlənə. Yəni bu bir-birinizi ört-basdır etməklə biz inkişafa gələ bilmərik. Qoyun bir dəfəli bu sirkələnək, o sürük meyvələr ağacdan tökülsün, bəli sağlamlar qalsın. Biz bilək ki, hansı kontingentlə, hansı hakimiyyətlə, hansı iqtidarla, hansı nümayəndələrlə biz Ermənistan-Rusiya birliyindən üzə dururuq. Düzdür ya, yoxsa ki biz sabah oradan müharibəyə başlayaq, sonra da daxildən buradan belə deyək, ayaqlanmalar, sui-istifadələr filanlar, beş məkanlar başlasın, olmaz belə. Buyurun, yəni nə deyəsizsizsə, nə bir-birinizə nə varsa tökün daşları, zamandır, birazdan gec olacaq. O məşhur 2. Dünya müharibəsində yenə misal çəkəcəm, məşhur bir belə deyək, nə deyək, afişa var idi, plakat var idi ki, sus. Da, yani, ya baxın, ya bunları məqamında danışın, daşları tökün ətəyinizdən, bu məsələ aydınlaşsın, ya da müharibə başlayacaqsa, biz hərbi bir belə deyək də, məqama qədəm qoyacaqsa, susun, qardaş susun, altdan-altdan işlərinizi görün, mediada atışmayın, bu cəmiyyətə də negatif təsir eləyir, insanlara da negatif təsir eləyir, orduya da negatif təsir eləyir, insan, ya olmaz belə, yəni mən düşünmürəm ki, hələ gecdir, susmaq zamanıdır, susmaq zamanı deyil, məqamdır indi. Açın daşları tökün, əlinə qandal vurulmalı olan əlinə qandal vurulsun, mükafat almalı olan mükafatını alsın, hər yerdə, istər orduda, istər Daxili İşlər Nazirində, istər Milli Elmlər Akademiyasında, istər parlamentdə, parlamentin özünün deputatlarının hansı kriteriyalarla seçildiyini, hansı səviyyədə seçildiyini, hansı dəyərlərlə müəyyən olunduğunu hamımız bilir. Baxın, artıq bir portal çıxıb və millət vəkillərini analiz edir. Məlum olur ki, məsəl üçün, mən dünən də qeyd edəm, 3-cü Suraxanı seçki dairəsindən seçilən adam, sən demə, uzun müddət Suraxanı icra başçısının mavini olub, o da həmçinin keçmiş Təbii Ekologiya Nazirliyinin Bağırovun xalası qızıdır, onun oğlu da bir adamı vurub, Qalinvagenindən öldürən adamlardan biridir. Baxın, hamısı dediyimiz o, baxın, o tayfa, bizim tayfadandır mı, biz əlaqəsi var mı, haradasa körpüdə dəymişikmi, üz-üzə də, ya bax, bu təvəkküllə seçilib parlamentə, ona görə də Jalə Əli, Əhmədova çıxır, deyir ki, mən siyasətə qarışmıram, baxın, get bozbaş və pişir. Yəni, baxın, açıq deyirəm, Jalə xanım, get bozbaş və pişir, Səlyanda o gördünüz də biyabırçılıq o, ki, siz peyğəmbərsiniz, siz o kimdir, o, bu ümumiyyətlə, bu insan özünə bir Azərbaycan türk kişisi deyən adam durub o tonda danışma, lap kim olur olsun, siz peyğəmbərsiniz, biz gəlməmiş, xalq sizi sevdi, özə xalqın adından danışır. O da Jalə Əhməd, buyurun, yəni, demir, əstafla, ki, otur aşağı, mənə də biyabır eləm, özü də biyabır. Seçilən bu, seçdirən bu, əşi, bunların birliyi nə olacaq? Belə biyabırçı parlament olacaq, belə gülməli, belə karikatura, belə komediya, yenə qeyd edəm. Biz deyəndə də bütün deputatların xətrinə dəyir. 120 deputatımız var da bu dəyir parlament. 20-sini çıxıram. Yəni ki, istisnalar həmişə var. Və 20 nəfərin çıxdım. Qardaş, bu 100-dən ibarət bir, belə deyək, bir komediyadır. Bu nədir? Bu olmazaq belə bir məsuliyyətli dönəmdə sənin deputatın deyir ki, mən siyasətə qarışmıram. Biri deyir ki, prezident məşğul olur da deyir. Bəli, Aysun, biri deyir ki, bizim işimiz danışmaq deyir. Bizi deyir ki, mən filan ərazidən seçilmişəm. Adam bilmir ki, bu, məsəl üçün, seçildiyi ərazinin yox, bütün Azərbaycanın millət vəkilidir. Sən Azərbaycan Respublikasının millət vəkilisən. Ay,
Ne deyip bunu? Ay, dangalak mı deyip? Ay, yok, bakın bu olmaz. Ha. Yine qeyd edirəm. Bey, biri de deyir ki, Azərbaycan əsgərləri Paşinyanın arvadını əsir götürmək üçün səbirsizlikle gözləyirlər. Bir başka hayatta neçə ildir tanıdığınız deputat da onu deyir. Yani nədən eləyir? O məsələdə, bakın biz bunu... Biz heç kəsə namusunu təşnə deyil. Gəlin, belə deyil. Paşinyanın... Mən Qüdrət bəyin o ifadəsini, mən Qüdrət bəy, baxmayaraq ki, siyasi fikirlərimiz üstə düşmür, mövqelərimiz üstə düşmür, ama Qüdrət bəy kifayət qədər vətənpərvər hesab edirəm və onu əslində mən düşünürəm ki, Müdafiə Nazirliyi və biraz Hikmət Hacıyevində biraz adam nə deyir? Bizə silah tuşlayan kim olur olsun, biz onu ya öldürəcəyik, ya əsir götürəcəyik. Yəni indi üzr istəyirəm. Paşinyanın arvadı olmuş kimi qızını da göndərsin, baldızını da göndər, qaynanasını da göndər. Özləri öyrəşiblər, axı erməni xalqı budur. Qadının qızının arxasında gizləniblər. Erməni siyasəti, xüsusiyyəti, genetikasıdır o. Bilirsiniz də ilk elə daha elə tarixin atasından tutmuş ermənilər haqqında ifadələr. Yəni bunlar indi də Azərbaycan kişisinin qabağında erməni qadını verir. Mən onu dünən də ifadə elədim. Baxın, əlində silah tutmuş erməni qadınınla burada əlində ərinin ipini tutan erməni, vəzifəli ərinin ipini tutan erməni qadın eyni şeydir. Baxın, bugün bizim dövlətimizin bu gündə olması 30 min erməni gəlini dediyi onlardır. Bax, onlardır qardaşlarına qoymurlar güllə atar, qardaş uşaqlarına qoymurlar. Onların evladlarıdır ki, dayısı uşaqlarını qoruyurlar, dayı, nə bilim, xalası uşaqlarını qoruyurlar deyə Azərbaycan bu gündədir. Biz nəinki bizə silah tuşlayan o ermənini, hətta daxilimizdəki erməniləri də belə deyək neytrallaşdırmalı. İkinci Dünya müharibəsində yenə misal gətirirəm. Yaponiya Amerika hücum eləyəndən sonra Yaponiyada Amerikada 2 nəsil, 3 nəsil yaşayan Yapon kökənli Amerikan vətəndaşları var idi. Amerikanlar yığdı onları bir yerə, dedi sizə güvənmək olmaz bir müddət. Niyə biz sizin ana vətəninizlə müharibə aparırıq və siz buradan indi baxmayın da babanız orada, oğlu babanız orada, qohum əqrabı orada. Sabah siz buradan xəyanət eləyərsiz bizə. Düzü çəkərsiz, obyektləri göndərərsiz, onları neytrallaşdırdı, bir kompakt bir əraziyə yığdı. İndi biz Ermənistanla illərdir müharibədə və bunların qadınları, qızları gəlib bizim ən yüksək vəzifəlilərin ailələrində oturublar və dövlət siyasətinə yön verirlər. İndi Qüdrət bəyin dediyi də, Paşinyan yoldaşı mənə avtomat tutacaq, poz verəcək, mən də deyəcəm, buyur, gəl, gəl, yuxarı başa keç. Onu əsir də tutmaq lazımdır, güllələmək də lazımdır, üstünə tankla da keçmək lazımdır. Baxın, humanistliyin də yeri var, dinimizdə də deyir. Vuruş, sənlə vuruşanla vuruş. O qadın getsin əlindən avtomatı qoysun yerə, getsin çömçəsini tutsun, görün onun kimin nə işi var. Biz, biz şərəfli bir milləti, xalqı, biz uşağa, qadına, qocaya əl qaldıran millət olmamışıq. Biz məzluma qarşı, məzlumu əzən millət olmamış, hər zaman məzlumun yanında olmuş. Elə ona görədir ki, illərlə ermənilər bizə elədiyi xəyanətlərə rəğmən yenə bağışlamışıq, yenə, amma artıq bağışlama zamanı deyil. İstəyir Paşinyanın arvadı olsun, istəyir qızı olsun, istəyir qaynanası olsun, istəyir hansı bütün o qadın qovum əqrabalar əlinə silah alacaqsa Azərbaycan ordusunun hədəfi olacaq. Yəni bizə qarşı silah alan kim olur olsun bizim hədəfimiz olmalıdır. Bir məna, istəyir uşaq olsun, istəyir yaşlı olsun, istəyir qoca olsun. Mən, baxın, təbii ki, ordu əlinə silah alan bizim qədimdə analarımız, bacılarımız əlində qılınc kişilərlə yanaşı at belində döyüşüblər. Hə. Onlara düşmən mərhəmət mi eləyib ki, yox, bu qadındır, bunu öldürmürəm. Yəni, bilirsiniz, əlinə silah alıb bizə tuşlayan istənilən adam, istənilən şəxs, qadın, kişi, yaşlı, qoca, uşaq fərq eləmir, bizim hədəfimiz olmalıdır. Tural bəy, mövzumuza qayıdacaq dəyərli tamaşaçılarımızdan bir daha xahiş edirəm ki, hazırda 1500-ə yaxın insan bizi YouTube üzərindən izləyir, Facebook üzərindən təxminən o qədər insan izləyir. Mən baxa bilmirəm Facebook üzərindən, amma xahişim odur ki, onlardan verilişimizi bəyənin lütfən, paylaşın lütfən, çünki çox maraqlı mətləblərdən danışırıq. Tural bəy, gündəmə, bütün açıqlamalara və siyasi proseslərə incəliklərlə bələd olan qonaqlarımızdan olub hər zaman. O baxımdan onunla bütün mövzularda danışmaq mümkündür, çünki bütün detallarla bağlı xəbərdardır. Paylaşın, bəyənin ki, daha çox tamaşaçı bu söhbəti izləyə bilsin. Tural bəy, baxın, mən istəyirəm qayda qurağımız MİTV məsələsinə. Bu, o, konkret olaraq Milli Məclis üzvlərinə müraciət məsələsi. Gözlənən odur ki, yəni daha doğrusu, görünən mənzərə odur ki, Ramiz Mehdiyevin yapa təsirləri hələ də qalır. Mən, yəni xanım, o çağırış təkcə belə deyil. Sualı mən başa düşdüm, mən siz biz cavab edin. Xatırlayın, yenə bu nədirsə bugün Yaman 2-ci Dünya Müharibəsində filan misal gətirir. Baxın, 2-ci Dünya Müharibəsində düşmən arxasında olan
Cəssus şəbəkəsindən məlumatlar o vaxtı radiolar vasitəsilə ötürülürdü. Məsələn, Cəssusa məlumat gəlirdi ki, 3-cü gün saat 2-də radioya qulaq as, filan mahnı geçsə bu hərəkət eləyəcəksən, filan söz deyiləndə hərəkətə keçəcəksən və kodlaşdırılmış sözlər, mahnılar, ifadələr var idi ki, məsələn, Cəssuslar birbaşa ünsiyyətə çıxmırlar, radioya qulaq asırdı, amma dedi, adi çıxışdır, bugün hava çox yağmurludur, demək Cəssus işə keçməlidir. Bugün günəşli hava gözlənir, özünüzü qoruyun, o deməkdir ki, otur evdə. İndi baxın, fikir verdinizmi? Ramiz Mehdiyevin özü yox. Onun nə bilim, yapın yerli təşkilatının hansısa bir ziyalısı və özü də elm adamları adını. Hani bizim o elmimiz? Hani bilimimiz? Baxın, hani bizim o elmimiz ki, biz Çindən adam gətirir, həkim gətirir, İtaliyadan, İtaliyadan həkim gətirir, Kubadan həkim gətirir. Yəni, Kuba adından o deyir, məşhur filmdə deyir, cımıq yiyir. Biz Kubadan həkim gətiririk. Və bizə deyilər ki, bizim elmimiz, elm adamlarını olan, hanı elm, hanı elm, hanı nəticə, hanı ixtira, hanı vaksina, hanı bu virusla, hanı bu elm lazım olanda yoxa çıxırlar. Amma belə qabaqlarına ordenlər, medallar, rəhmətli Səyavuş müəllim kimi asanda çıxırlar meydan, biz elm adamı. Yəni, baxın, bunun dilindən cavab vermək əslində o mesaj idi. O, biz deyirik, Mehdiyevçi parlament. Mehdiyevçi parlamentə mesaj idi ki, haqqınızı verin, hə? Bəli. Hərəkətə keçin, qardaş, sizin burada axsaqqalı əzirlə, sizi ora təyin eləyən var, sizi seçdirən var, gəlib kabinetində əlini öpdüyünüz adam var, Elmlər Akademiyasının qabağında. Mesajdır, yəni, və nə deyək, biz əminik ki, nəyə əminik? Biz əminik ki, Milli Məclisin sağlam düşüncəli insanları bu vice-speakerin bu qərəzli mövqeyinə səssiz qalmayacaq. Səssiz qalmayıb, neynə mədilər? Yəni, orada bir üsyan qaldırmalılar, təzdən səs vermə çıxartmalı, neynə mədilər? Onu da deyin. Ya yenə deyirəm, bu əslində hakimiyyətin həll eləməli olduğu məsələdir. Bu, müxalifətin həll eləməli olduğu məsələ deyil. Amma biz bu gördüyümüzü deməliyik, biz bunun tərcüməsini, açmasını insanlara izah eləməliyik və hakimiyyət də bilməlidir ki, insanlar da görür bunu, cəmiyyət Amma, də görür. Tural bey, biz keçən dəfə sizinlə burada danışanda təxminən bir gün sonra idi həmin hadisədən sonrakı dönəmi idi. Anar Ələkbərov Milli Elmlər Akademiyasının binasını ziyarət etmişdi, oradakı təmir işlərindən tanış olmuşdu və s. Biz düşündük ki, bir barışıq əldə olunub. Hətta orada 2-3 versiyalar var idi ki, hə, kim kimin ayağına getdi, əslində kim kimin böyüklüyünü qəbul etdi, kim kimə hesabat verdi deyə belə komplet teoriyalarından məşğul idi. Amma görünən odur ki, həmin görüşdən qüvvətlənən tərəf Ramiz Mehdiyevdir və yaxud da ayağı yer alan tərəf Ramiz Mehdiyevdir. Çünki və yaxud da o görüşü düz analiz eləməyən səhv nəticə çıxar. Ya Sənxan, mən deməzdim, Ramiz Mehdiyev kifayət qədər... Burada sakitləşməli idi, hər şey barışıq kimi görünmürdümü bəy, yoxsa... Bilirsiniz, Ramiz Mehdiyev kifayət qədər dövlət idarəçiliyi təcrübəsi olan adamdır. Yəni, bu adam gözünü açıb dövlət idarəçiliyində olub, bu bürokratik prosesləri bilir, bürokratik ənənələrə bələddir, yəni prosesi bilir, incəlikləri bilir, detalları bilir, mesajları verir, bilir. Yəni bu siyasi mesajları bilir ki, hansı hərəkət nə deməkdir. Mən inanmıram ki, Ramiz Mehdiyev bir ana Ələkbərovun, yəni prezident köməkçisinin ondan görüşünü artıq öz qalibiyyəti kimi qiymətləndirsin. Mən düşünürəm ki, bu hardansa gələn o azadlıq radiosu və ya hansısa radio ilə gələn siqnallardır. Ramiz Mehdiyev də deyə bilər ki, hava günəşlidir, işıqlıdır, çıxın gəzişin. O da çıxışıb gəzişmək, yəni bəyanatını verir, hakimiyyətin üstünə gedir və öz hakimiyyətin daxilinə yer etdiyi adamların belə deyə, hərəkətə gəlməyə mesajını verir. Çünki, baxın, əgər hamı ona baxır, da lider odur, axsaqqal odur, əgər o sakit durursa, onun kürəkəninin qoluna qandal vurulursa, ona söz deyilirsə, o cavab vermirsə, onda görə aşağıdakılar neyin yəni? O komandanın ki, sərkərdəsi, komandiri vuruldu, dağılıraq o komanda, o ordu dağılır. Yəni, ona görə bu yıxılmadığının mesajını verir və buna da kimlərsə deyir ki, yıxılmadığını göstər. Hələ də sənin bizim işimizə yarayacağını sübut elə. Çünki bir adam, bax, varını... Təsir gücü nədir? Bəli, hesab edək, bu özünü göstərir. Bir tərəfdə çox adam da, baxın, elə yazırlar, sizə də yazırlar ki, məsələn, tamam, o bir tərəfdə mübarizəsini aparsın, nə mani olur bizə? Onun zaten heç bir təsir gücü yoxdursa, kim deyil, kimsə yoxdur, açıqlama verəcəksə, xan... Ulduza Qurbanova adında bir fəlsəfə doktorunun dediyinin nə önəmi var ki? Qətiyyən, baxın, mən sizə bir söz deyim. Ulduza xanımı götürək, mən tanımıram kimdir. Baxın, bu neynib? Bu adam özünün Elmlər Akademiyasının rəhbərini müdafiə üçün kimi qarşısına alır? Vice speaker-i. Yəni, baxın, siz Azərbaycanda bu nə qədər realdır ki, bir öz kariyerasını düşünən, öz təhlükəsizliyini düşünən adam
Yani götürsün Elmi Akademiyası'nın prezidentin müdafiəçisinin vice speaker'i, prezidentin köməkçilərini, prezident administrasiyasını, məsəl üçün yeni heyəti qarşısına alsın. Kim eləyər bunu? Və özü birinci dəfə deyil ha. Daha öncə də daha görürsüz, demək ki, burada baxın, burada artıq bəlirlidir. Yəni bizim tərəf və sizin tərəf anlayışı var. Yəni bizim tərəf buyuq biz. Biz sabah lazım olarsa mən əminəm ki, prezidentə qarşı, vice prezidentə qarşı eyni bəyanatları verəcəklər. Mən sizə əmin eləyirəm. Sadəcə olaraq indi onlar məqamını gözləyirlər. Yəni artıq bu məsələ, məsələn Türkiyədə necə FETÖ var idi? Məsələn FETÖ-cülər o dövlətin içinə elə yerimişlər ki, gedib özləri özlərini həbs eləyirlər lazım məqamda. Özləri özlərinin əleyhinə ifadə verirlər ki, yox, bizim onlarla əlaqəmiz yox. Üstündən 3 ay keçirdi, məlum olur ki, onu həbs eləyən də FETÖ-cü çıxdı. Yəni baxın, o kriptoluq var və bunlar gizlənir dövlətin daxilində, istər Milli Məclisdə, istər Daxili İşlər Nazirliyində, istər Azərbaycan Milli Ordusunda, istər Təhsil Nazirliyində, ekologiya, bütün nazirliklərdə bunların adamları var. İllərdir bunlar 30'dur. Və bunlar adamlar təyin eləyəndə, Seniz xanım, nə ilə müəyyən eləyirlər? Yəni tərcümə halının arxasında bunların tayfasına adiyyat şey var, o qohumluq əlaqələri var, o görmüsünüz krallarda olur, şəcərə. Şəcərə səhifəsi var. Bunların kimisə hansısa vəzifəyə təyin eləyəndə şəcərə səhifələrini qoyurdular ki, bax filan yerdədir, doğulub filan yerdə, ya da kardasa körpüdə üz-üzə dəymişsiniz bununla. Və elə adamları qoyublar və o adamlar da kimə minnətdar olacaq? Azərbaycan dövlətinə mi? Xeyr. Azərbaycan hakimiyyətinə mi? Xeyr. Kimə? Onu ora təyin eləyənə. Azərbaycan xalqına niyə sadiq olsun? Azərbaycan xalqı onu ora təyin eləmiyib. Onu ora müəllim təyin eləyib. Aqsaqqal təyin eləyib. Və onun haqqını vermək lazımdır. Və bugün Azərbaycan dövləti də, Azərbaycan hakimiyyəti birdən-birə bunları təmizləmək gücündə deyillər. Çünki bunların ifşası var, bunların belə deyək, ortaya çıxarılması var və bunların əvəzlənməsi var. Birdən-birə necə bütün hakimiyyət, bilirsiniz, bütün hakimiyyəti də buraxa bilmirlər. Yəni kimi buraxsın? Məsəl üçün deyək də indi Ramiz Mehdiyevin köhnəlmiş bir deputatını göndərib yerinə, məsəl üçün də Elnur Allahverdiyev kimi toz soran alverçisini gətirirlər. Yəni biz əvəzləyici heyətləri də yoxdur axı bunların. Yəni biz çıxılmaz vəziyyətdə qalıb, seytnot vəziyyətində qalıb əslində hakimiyyət və biz də nə deyirik? Baxın, bax buradan bir daha səsləndirirəm. Belə məqamlarda iqtidarlar arxalarını xalqına və müxalifətinə dayamalıdır. Milli və yerli müxalifətə. Erdoğan nə edir, Seniz xanım, xatırlayın. Tanklar, toplar, BTR-lə küçəyə çıxanda nə edir? Birinci xalqa müraciət etdi, sonra nə edir? Getdi Baxçalı ilə müttəfiqlik quruldu. Yəni ondan sonra Erdoğan artıq siyasi ömrünü uzatdı, Türkiyəni düz yola çıxartdı və artıq Türkiyə inkişafa başladı. Yəni görürsünüz, içindəkilərə güvənmədi. Hətta o belə bir nüans olmuşdu. Erdoğan İstanbula gəlmək istəyəndə qoşun generallarından biri Karasakal, Aksakal familiyalı, soyadlı biri Erdoğan'a zəng eləmişdi ki, cənab prezident, bəs siz buyurun, gəlin, biz sizin təhlükəsizliyini təmin eləyəcəyik. Və Erdoğan ona belə güvənmirdi. Amma ondan sonra Dövlət Baxçalı ona zəng edib demişdi ki, o general sadiq adamdır, vətən millətə sadiq adamdır, ona güvənilir. Ondan sonra Erdoğan o generalın belə deyə müşahiyyəti qoruması altında gəldi İstanbula. Baş verir, maraqlı proseslər baş verir. Yeri gəlmiş ona toxunaq. Dəyərli tamaşaçılarımıza isə bir daha xatırladıram ki, hal-hazırda bizim efirdə AK Partiyanın lideri Tural Abbasovdur. Gündəmi müzakirə edirik. Hal-hazırda 1700-ə yaxın insan bizi YouTube üzərindən, 900-ə yaxın insan isə Facebook üzərindən izləyir. Xahişimiz də odur ki, söhbətimiz davam edir. Maraqlı mövzulara, məqamlara toxunuruq. Bu andaca paylaşım, paylaşmamışsınızsə bəyənin, bəyənməmişsinizsə ki, daha çox tamaşaçı izləyə bilsin. Və YAP-da da ciddi proseslər baş verir amma. Yəni YAP-da öz daxilində nə olacağı bəlli deyil, amma proses gedir. Dünən bizim də burada qonağımız vardı. Hikmət Baboğlu da qeyd etdi ki, yəni bir proseslər gedir, yapılanma var. Yəni siz YAP-dan nə görürsünüz? Keçən dəfə, keçən il xatırlayırsınızsə elə parlamentin buraxılması təklifi birbaşa həmin partiyadan gəlmişdi. Əslində YAP-dan gəlməmişdi. Mən sizə qeyd edim, Seniz xanım. Orada yox, proses olaraq birinci onlar. Görsənən xeyr, görsənən nə idi? Prezidentdən gəldi, siz xatırlayın. Təbii çağırış prezidentdən etdi, gəldi və YAP onu dəstək verdi. Yəni burada əslində mən sizə bir söz deyim. Yeni Azərbaycan partiyası artıq öz liderindən qopmuş bir strukturdur. Bunu indi necə istəyirlər qiymətləndirə bilərlər. Yəni baxın, İlham Əliyev özünü Yeni Azərbaycan partiyasının rəhbəri simasında belə görmür artıq. Yeni Azərbaycan partiyasının demək olar ki 80%-i artıq bu birinci rəhbərliklə, birinci şəxslə öz iplərini qırıb bu və digər formada. Yapılanma bəlkə ona görə ola bilər. Təbii ki, baxın, mən bir yerdən birləşdirmək üçün. Və o yapılanmanın nə dərəcədə güclü olduğunu mən sizə qeyd edeyim. Yəni adi məntiqdir də bunun üçün Amerika kəşf eləməyə ehtiyacı yoxdur. Prezident nə dedi parlamenti buraxdırdı? Dedi ki, yeni dünya çağırışlarına, yeni inkişafa
cavab vermirsiniz. Bu bırakılmalıdır, yeni heyət yığılmalıdır, köhnələr olmamalıdır. Yaşlılardan bir ikisinin nümunə olaraq Hacıbala müəllimi Ələhsənovu, Qaçqınkom Ələhsənovu göndərdi, nümunə verdi, düzü xatırlayırsınız da bu prosesdə. Sonra nə deyir? Dedi ki, parlament seçkiləri əvvəlki kimi olmamalıdır, tam yeni heyət gəlməlidir, gənclərdən ibarət olmalıdır, fərqli olmalıdır və bu çağırışların nəticəsində Yeni Azərbaycan Partiyasının ortaya qoyduğu siyahı necə oldu? Yenə köhnələr, yenə yaşlılar, yenə eyni insanlar. Və ikinci bir sual. Bax, bundan prezidentlərini sabotaj elədilər. Partiya rəhbərinin ifadələrini sabotaj elədilər. Çünki partiya rəhbəri deyir ki, yeni insanlar, gənclər olsun, bunlar 80% köhnə kadr gətirdi. Də bu, yəni hamımız siyahı bəlli, bir şey bəlli. Öz yerində. Bundan başqa, seçkilər əvvəlki kimi olmayacaq deyən prezidentin qarşısına hansı seçkini qoydular? Məzar Pənahov, belə deyək, rəhbərliyində və yaxud da Məzar Pənahov qoyaq qıraqda, çünki Bakının MSK-sı yerlərdəki dairə seçki komissiyalarının əlaqələri itirmişdi. Yerlərdəki dairə seçki komissiyaları Məzar Pənahovdan çox yerli icra hakimiyyətlərinə tabi idi. Sual verirəm, yerli icra hakimiyyətləri kimə tabi idi daha çox? Mehdiyevə daha tabi idi. Və baxın, bunlar nə edir? Prezidentin o sözünə ki, əvvəlki kimi olmayacaq seçkilər, fərqli olacaq filan olacaq və nə qədər insan inanmışdı o sözlərə? Düzü bir, əslində prezidentin müsbət halı idi ki, bunun sözünə hələ də güvənilir, hələ də inanılır və bitərəflər, adi insanlar, jurnalistlər, iş adamları nə qədər namizəd verdi? 2005-ci ildən çox namizəd verildi, düzdü ya yox. Bax, buna rəğmən ortaya qoyulan seçki nə oldu? Yenə də stolun altından bülüten atmalar, yenə də kamera görə-görə gedib bülüten atmalar, yenə saxta, yəni gizlətmədi, elə bir nümayişkaranə. Bu da Yeni Azərbaycan Partiyasının və yaxud da ki, belə deyək, indi məlum olur ki, Mehdiyevin rəhbəri elədiyi komanda daxil qrupun İlham Əliyevə sabotajı idi. Baxın, belə bir strukturu saxlamağın mənası yoxdur. Mənim təklifim nədir? Mənim təklifim bilirsiniz nədir? İndi, belə deyək, iqtidarı da mən olan yerinə düşünməli deyiləm, amma indi deyirik, dövlətimiz çünki bunların intriqalarının ucubatından zəifləyirlər, geriləyirik. Çünki partiyalar arasında münasibət hələ indi-indi yaranır. 30 ildir biz müstəqil dövlətik, hələ indi-indi biz müxalifət və iqtidarın bir araya gəlməsini təsəvvür eləməyə başlayır. Yəni, olmaz, bunları da yubadan bunlardır. Baxın, mən iqtidarı başa düşürəm. Yeni Azərbaycan Partiyası İdər Əliyevin adınla bağlıdır. Onun bir mirası kimi, onun bir yadigarı kimi bundan bir mənada elə bilin ki, mənəvi bağlılıq var. Çox yaxşı qeyd eləsinlər ki, Yeni Azərbaycan Partiyası İdər Əliyevin mirasıdır və biz bunu bir özlərinə görə status versinlər və bu partiyanın fəaliyyətini saxlasınlar. Yeni bir partiya qurulmalıdır. İstər Yeni Azərbaycan Partiyasının bazasında, təmizlənmiş bazasında, istər yenidən, şükür Allah hakimiyyətin kifayət qədər rütsaqlar var, bizim kimi müxalifət kimi deyil ki, ofislərdə çəksin, maliyyə dərdi çəksin, regionlara getmək dərdi çəksin, nə bilim, Lənkərinə gedəndə onları da yumurtalasınlar. İndi düz deyil nə qədər ki, o aparatda ilə köhnələrin adamları oturub, bilmək olmaz, yeni yaradılar partiyanın nümayəndələrini də yumurtalayacaqlar, ya yox, yəni mən hətta onu gözləyirəm, tam əmin edirəm sizi. Yeni partiya qursuna, yeni insanlar gətirsinlər, yeni bulaşmamış, o çirklənməmiş, yeni insanlardan kifayət qədər gənclər var da bunları dəstəkləyən. Düz deyək, o qədər çox deyil. Yəni, mən onu deyə bilmərəm, xalqın hamısı bunları dəstəkləyir. İndi 5-10% vardır, onlardan bir partiya düzətmək olar. Partiya nə zülüm düşüb ki, bu yapı sürüyürlər, gəlisən mən, Tağ Əhmədovla hərə qədər getmək olar. Yasaman rayon təşkilatının sədri Tağ Əhmədovdur, hərə qədər gedəcəksiniz bundan. Nizami rayon təşkilatının sədri Sədaqət Vəliyevadır, bundan nə qədər sən yap aparacaqsan. Nəsimi rayon təşkilatının sədri Məlahid İbrahim qızıdır, bundan nə qədər gedəcəksiniz. Yəni, bu insanlar komünist, komsomol olmuş adamlardır, komünist andı içmiş adamlardır. Güvənmirlər bəlkə yenilərə, baxın, özlərinin arasından çıxan yeni icra başçıları var idi, gəncləri sistem qoydular rayonlara, bir müddət sonra onlar müxalifətə müraciət eləsinlər, müxalifətə desinlər kadr verin, xalqa desinlər kadr verin, Ərdoğanın elədiyini eləsinlər, bir masa ətrafında otursunlar, desinlər bir idarə etmə krizinə girmişik, bir sabotajla üzəyik, 5-ci kolonun hücumundan üzəyik, bir çıxış yolları, gəlin bir möhlət istəyək, necə ki İlham Əliyev qeyd eləyir, Paşinyan məndən möhlət istədi, düzü qeyd eləyir də verdim. İndi də iqtidar niyə öz xalqından, öz müxalifətindən möhlət istəməsin? Yıxsın bir qapalı toplantıda desin ki, gəlin, baxın, bir il, iki il siyasi barışıq elan eləyək, içimizdən bunları təmizləyək, bir yerdə əl-ələ verək, bu dövləti bir o
düz yola çıxardaq, sonra yenə rəqabətə başlayaq, sonra yenə çəkişək, bərkişək filan. Amma bunu eləmək lazımdır axı. Amma bunu eləmədikcə nə olacaq? Ulduza xanım durub deyəcək ki, adamın hələ xəbəri yoxdur ki, Adil Əliyev yapın üzü deyil, bir tərəf adından vice spiker deyir ki, yap nümayəndəsi olan bir adamın belə bir çıxış etməsi, yəni daha ağır adamlar, bax bu dərəcədə adamlar siyasətlə məşğuldurlar ki, bilmirlər yap nədir, filan nədir, iqtidar nədir, bir tərəf nədir. Yəni bunlardan qurtulmaq, bilirsiniz, bəzən bir yerin, bir evin rekonstruksiyası və yaxud da onun bərpası daha başa gəlir. Nəinki təməlindən yenidən tikmək, bunu təməlindən yenidən düzəltmək lazımdır. Sıfırdan, bulaşmamış, Ramiz Mehdiyevlə üz-üzə gəlməmiş, onun gözünə baxmamış adamlardan qurmaq lazımdır. Tək Ramiz Mehdiyev deyil, indi onun kifayət qədər adamları var. Ki aparatda da oturublar, yenə həmin icra başçıları var ki, sədaqət and içirlər o Mehdiyevə, altdan altdan ona hesabat verirlər. Yəni bunlardan təmizlənmək lazım. Kadr yoxsa müraciət elə. Hər partiya, 50 neçə partiya var da, hər partiyadan 3 nəfər ağıllı kadr götürsən 150 nəfər eləyir. Mən demirəm ki, elə məsələn hər partiyada minlərlə, yüzlərlə kadr var. Yox, hər partiyadan 2-3 kadr götürsəz, rayonları məsələn deyə bilərlər ki, AK Partiya olaraq siz məsələn 5 rayonuna normal vəzifəsini bilən, işini bilən, vətənini, millətini sevən namizəd verin, kadr verin ki, biz onu ora icra başçısı təyin edək, o işləsin. Həm də məsuliyyəti bölüşün də, qardaş, bu nətər o, bax fikir verin. Yasamalda kanalizasiya turbası partlayır, xalq çıxıb nə deyir? Bu prezident ara baxır, hökumət ara baxır. Yəni, JEK-in işini belə bunlara bağlayırlar. Düzdür, ucqar kənddə baş verən bir işıq kəsintisi də bunlara bağlanır. Hər şey də bunlara. Yəni, bu məsuliyyəti də bölüşmək lazım. Niyə, məsəl üçün, qoy deyil, William Acıyev olardı, məsəl üçün deyil, bir müxalifət partiyasının nümayəndəsi deyərlər ki, ay, müxalifətçiyə bax, görürsən milyonlar yiyir. Amma hamısı bunlardır və hamısı öz əlbə qamarlayıb oturanda hər şeyin də cavabını sən verəcəksən. Baxın, William Acıyevin də cavabını İlham Əliyev verməyə məcbur oldu, düzdür ya, yox. Tağ Əhmədovun da bəyanatının cavabını verməyə o məcbur oldu, Ramiz Mehdiyevin də. Çünki hamımız nə deyirik, deyir, qoş, bu iqtidarın rəhbəri İlham Əliyevdir. Birinci şəxsi odur. Onların mənfiləri də ona yazılır. Elmar Məmmədiyarovun evdən işlənməsi kimə yazıldı? Yəni, qədər... susur adam. Hələ o... Adamın heç ver... susmur, heç dünya vecinə deyil. Amma maraqlıdır ki, Türkiyənin, məsələn, mən xatırlayıram, eks-nazirləri, eləcə də Ermənistanda işdən çıxarılan sabiq xarici işlər naziri rəhbərləri bu cür situasiyalarda danışırlar, şərhlər verirlər. Sanki bu ölkə, yəni vəzifədən çıxdı, bundan sonra baş verənlərin heç bir buna aidiyyatı yoxdur. Evimdəyəm, bağımdayam, istirahət edirəm, tipli açıqlamalar verir. Eynə o düşüncədə olan insanlardır və mən düşünmürəm. Mesur, nə bilirsiniz, gizli toplantılarda yığışmırlar, nə bilirsiniz, hansı restoranların arxa otaqlarında yığışmırlar, hətta balaca nazirliklərin, baxın, nazir gedir oturur, özünlə vaxtıykən oxumuş adamları yığır bir yerə, bilir mən kimdən danışıram. Oturur, özünlə oxumuş adamları yığırlar bir araya və komanda içində sub komanda oyunu oynayırlar. Nə bilirsiniz ki, Mehdiyevin o, belə deyə, o malikanəsində təkcə toylar keçilir. Nə bilirsiniz, bir toplantılar keçirilmir, müzakirələr aparılmır, əlaqələr qurulmur, komplelər yaradılmır. Nə bilirlər? Yəni, əminəm ki, bilirlər ki, elə toplantılar var və bunlardan qurtulmaq vaxtıdır. Hə, necə qurtulaq? Bu deyə qardaş, milli birlik, milli həmrəlik çağırır prezident, oturur başda, müxalifət, yerli və milli müxalifəti, yerli və milli ziyalıları bir araya toplayır, düzdür, Seniz xanım. Və bir diskusiya aparır, bir 5 dəqiqəlik çəkiliş aparırlar. Məsələn, mətbuat üçün 5 dəqiqə. Sonra qapalı toplantılar olur. Hər dövlətdə var. Baxın, parlamentin qapalı toplantıları olur, təhlükəsizlik şurasının qapalı toplantıları olur, parlamentin olur, nazirlər kabinetinin olur. Hətta, məsəl üçün, Türkiyə elə nümunəni Türkiyədən götürək. Elə məsələlər olur ki, məsəl üçün, Türkiyə Müdafiə Naziri gəlir müxalifət partiyasının liderinin qəbuluna, 5 dəqiqə poz verir, sonra qapalı məlumat verir dövlətin təhlükəsizliyi barəsində, sərhəddəki vəziyyət barədə məlumat verir, fikirlərini alır və gedir. Amma bizdə də bax bu ünsiyyət qırıqlığı var. Nə bilir, məsələn, iqtidar niyə elə düşünür ki, bütün müxalifət ancaq dövlətdən xəbəri yoxdur, yerlərdən xəbəri yoxdur, siyasətdən xəbəri, bəlkə sizin bilmədiyiniz nə isə bunlar bilir, bir ünsiyyətdə keçmək lazımdır. Düz deyə indi götürəndə belə 30 ildən sonra bir siyasi partiyalarla və qanunverici ilə iş şöbəsi yaradılıb. Onlar hansısa bir əlaqə qrup, kontakt qrup, yəni bu var. Amma bu da kifayətdirmi indiki məqamda? Deyil. Bizim qarşımızda duran çağırışlar, təhlükələr, o risklərlə bizim atdığımız addımların iriliyi eynidir mi, adekvatdır mı? Məncə deyil. Yəni biz baxın, biz bunu deyirik və əminəm ki, görün nə gözəl bir səhnə olur. Adi bir şey deyim. Prezidentin köməkçisi Anar Ələkbərovun ziyalılarla bir toplantısı oldu da, rəy liderləri, ziyalılar filan. Kim buna negativ reaksiya verdi?
Biz vermeyin, ne deyir, eşk olsun da, ünsiyyətə, xalqınla əlaqəyə keçmək Hiyyətdən lazım. narazılıq oldu bir qədər, ziyalılar adına çağrılan şəxslərdən. İndi olmuz, amma prosesin özünü hamı qiymətləndi. Heyəti genişləndirmək də olar, daha geniş eləmək, rəngarəng eləmək olar, əks düşüncəli insanlardan demək olar, yoxsa bu səlyandakı kimi durub, siz Allahın elçisisiniz, sizin üzünüzdən nur yağır filan kimi insanlar yox. Normal insanları, adekvat insanları, tənqidlə təhqirin yerini bilən, niyyəti iqtidara gəlmək filan yox. Yəni, təbii ki, iqtidara gəlmək var, niyyətdə. Amma əsas niyyəti vətən, millət olan insanlarla, indi fikirləşin, bir anlıq prezident belə bir görüş eləyir. Möhtəşəm bir effekt. Xatırlayırsınız, birinci dəfə olmuşdu da, prezident və vitsi prezident Afaq Bəşir qızı, bu bizim Şəmrə Hazır Cavablar klubunun uşaqları, bəstəkar görüşdü. Necə pozitiv bir nüans idi. Yəni, niyə sən siyasi rəqiblərindən görüşmürsən? Niyə siyasi baxımdan rəy liderlərindən görüşməməlisən? Niyə media kapitanlarından, amma belə deyək, media kapitanlarının yığıb direktivlər vermək, göstərişə o ələsən o dönəmdə ki, yox, yəni ki, problem nədir? Necə elə bilərik ki, biz... Necə çıxa bilərik bu situasiyadan? Necə çıxa bilərik? Necə informasiya təhlükəsizliyimizi təmin eləyə bilərik? Baxın, bir Meydan TV var. Dünən adam məlumat verir. Baxıram, siz bu bizim yenə qeyd eləmir. Mənim üçün vətən millət önündə gəlir. Ona görə adını bilərəkdən çəkirəm ki, insanlar eşitsin. Deyir ki, tozda baş verən atışmalar nəticəsində iki nəfər həlak olub. Bu adamlar şəhid ifadəsini dillərinə gətirmirlər. Nə olar, nə azadlıq radiosu. Baxın, şəhid sözünü dilinə gətirməyə qorxan mediadan bizim media siyasətimiz niyə asılı olmalıdır? Və yaxud da deyir ki, sonuncu iyul ayında olan atışmalar zamanı 12 nəfər Azərbaycandan, 7 nəfər Ermənistandan həlak olmuşdu. Bu tutalım ki, belədir. Hansı ki, biz bilirik, ermənilər gizlədirlər, rəqəmləri filan eləyirlər və bu təbliğat xarakterlidir. Tutalım ki, 12 nəfər bizdən şəhid olub, 7 nəfər ondan. Tutaq ki, belədir. Bizim bir elə general Polat Həşimovumuzun qeyrəti bütün Ermənistan ordusuna bərabər. Tutalım ki, biz bir general Həşimovun şəhadətini bütün Ermənistan ordusundan üstün böyük dərd bilirik. Sən bunu niyə səsləndirirsən? Sənin niyyətin nədir? Və belə bir medianın, sən media məkanını, ictimai fikri belə medialarını ümidinə bıraxırsan, demək, mediada da problem var. Sənin media quruluşların var. Baxın, kütləvi informasiya vasitələrinin dəstək fondun var, dəstək verirsən filan. Amma hanı bunların 3-5 dənə 50 telefonlu adamın əlində aziz qalıb bizim media. Düzdür, yəni, baxın, dezinformasiyalarla doludur. Mediaya baxın, keçən ilki şəkilləri, videolar paylaşırlar, hal-hazırda filan. İnsanlar güvənilir bir mətbuat orqanı tapa bilmir. Yəni, bunun üzərində real işləmək lazımdır. Hesabat xətrinə yox ki, prezident məni qəbul eləyəndə qalxacam, bilirsiniz də bu təzə tendensiyadır. Qalxırlar, cənab prezident, keçən 35 filan var idi, indi 45-di, keçən filan, bu da baxan da deyir, eyni rəqəmlər, baxın, elə bizim bu gömrüyü də götürün, gömrüyü nədir? Gömrüyü Səfər Mehdiyevin bu xalqı son dönəmdə ən çox hakimiyyətə qarşı yönləndirən qərar gömrüyü haqqında qərar idi. Hələ də dəyişilmir, hələ də 35% qoyulub və bir dəfə qoyulub və hamı qıcıqdı buna, hamı bir mənalı olaraq. Və baxın, nədir, nədir, Səfər Mehdiyev orada durub deyəcək ki, cənab prezident, biz öhdəliyimizi 200 milyon manat artıq eləmişik. Biz sual vermək lazım, bu 200 milyonu hardan aldın, ay Mehdiyev, sən 30 ildə oturmuşsan orada, bu 200 milyon bə 30 il idi, niyə yox idi? Ya daxildən oğurradığından qoymuşsan ora, oğurramamışsan, ya da ki, xalqın cibinə girmişsən və xalqda da pandemiya dönəmində sən necə artıra bilərsən, gömrükdən gəlir. Yəni, bax, dünya Amerika söküşə gedir. Bizimkilər hesabat demək ki, ya özünüz oğurradıqlarınızı qoyursunuz, oğrusuz siz işdən çıxarmalısınız, ya da xalqın cibinə girirsiniz. Və bir gülməli nüans da qeyd edəyim. Baxın, sen insan, o iqtidar daxilində qurumlar arasındakı əlaqəsizliyin, qurumlar arasındakı koordinənin itdiyinin ən bariz nümunəsidir. Rüfət Quliyev adlı bir millətvəkili deyir ki, biz 5 deputat və 6 şəxs, bunlar şey oynayırlar da, o James Bondluq və yaxud Sherlock Holmesluq deyir, gizli şəkildə deyir, biz sifariş vermişik gömrük, 300 dollar üzəri, görək prosedur nətər. Qardaş, siz belə üzr də istəyirəm, xalqın başında dəlləhli eləmək indiyə qaldı. Sən qərarı qəbul eləmişsən, qərar qüvvəyə minib, xalq artıq bunun əziyyətini çəkir, bunun zülmünü çəkir, buna görə pul itirir, sən hələ eksperiment keçirirsən. Yəni, Səfər Mehdiyevində o qədər dünya görüşü yoxdur ki, baxsın ki, Rüfət Quliyev adına məhsul gəlib bunu ötürə. Yəni, bu qədər bəsit şeylərlə dövlət idarə eləmək olmaz. O, Jalə Əhmədovan dediyi kimi öyrənirəm də, hələ inşallah növbəti dəfərə öyrənəcəm, biz hələ birinci də
sistemdir bu. Arkadaş siz burada dəlləhliyi öyrənirsiniz, siz burada nə öyrənirsiniz? 5 il, itirilən 5 il. Yox, bir adam, bak, aslında parlamentə girmək siyasi olimpin bir pilləsidir. Ondan bir üst nazirdir, ondan bir üst prezidentdir. Bura gəlib deyir, öyrənirəm də. Qardaş, adi bir işə gedirsən, soruşurlar ki, iş təcrübəni nə qədər? Bu insanlar dad ağlayır, gedir, süpürgəçi olmaq, deyir, bundan qabaq haranı təmizləmişsin. Arkadaş, bu gəlib parlamentə girib, qanun verir, qərarlar qəbul edir, dövlətin taleyini həll edirlər. Deyir, öyrənirəm də mən, deyir, nə olacaq? Hansı danışır, batır? Yəni, bu, baxın... Bəlkə ona görə danışmırlar, Tural bəy. Baxın, mən son vaxtlardakı bu deputatlar... Oktay Əsədov xatırlamırsınız, deyir, bir susun da, sizə deyən var, danışır. Elə mikrofon uzadan kimi danışırsınız. Danışırsınız. Nə oldu, nə hayhəşirdi? Yazıq Oktay Əsədov. İndi özü də ortada yoxdur, o da pensiya... Oturub bir yer zant eləyib, o bir yerdə, o iki kürsün zant eləyib, də bilirsiniz. Yəni, maşallahdır, yəni, cəmaat açını... Ya, mən, bilirsiniz, qəsdən bunu ironiya eləyirəm. Olmaz, sən oturmuşsan, orada bir danışa bilən, söz deyə bilən... 5000-ə yaxın insan var idi. Partiyalar, bir tərəflər var idi. Söz deyərdilər orada. İndi Oktay Əsədovun xətrinə dəyməsin. Bu vəfat eləyəndə də bunu desinlər ki, millət vəkili ki, vəfat elədi deyə. Orada niyə bir yer belə deyək də məşğul eləməlisən? Oturub heç gəlmirdi, getmirdi. Amma bir ağıllı söz deyib də. Nə dedi? Dedi, qardaş, susun da. Baxın, yeganə dövləti ki, Azərbaycan parlament üzrünə deyirik, sus. Danışmayın və yaxud da danış deyirlər sizə. Sizin sağ olun, neçə nəfər çağıra bilirsiniz bura? Bax, onu deyəcəkdim sizə ki, mən indi son müsahibələrdə, açıqlamalarda gördüm ki, əslində bunlar məntiqli şəkildə gəlmirlər. Mən o müsahibə, Rəli Əhmədovun verdiyi o müsahibədə gördüm, Tural bəy ki, orada yəni əslində sıxışdırmaq suallar falan yox idi da. Yəni, normal şəkildə söz soruşurlar. İndi düşünürəm ki, onlar bizim studiyaya gəlsəydilər. Biz canlı ünsiyyədə, onlar xalqın suallarını... Canlı ünsiyyədə, xalqın suallarını nələr olardı? Adicə soru ki, mesela, siyasətlə məşğul olursunuzmu deyə bir normal bir, adi bir sualdır. O sualda belə adam özünü batırmağa bacarırsa, adam özünü bitirməyə bacarırsa, İndi baxın, bu baxın, bu sualı iqtidara verirəm mən. Bu komandayla hara qədər? Hara qədər gedəcəksiniz? Siz baxın, bu insanlar gedir bizi dünyada təmsil edirlər. Gedirlər Qarabağ problemini qaldırırlar. Gedirlər nələr edirlər. Alında nə ilə məşğulsan, xanım qız sən. Yəni, yenə qeyd edirəm, xanım da Azərbaycan xanım. Amma qardaş, olmazaq hər şeyin öz yeri var. Bir deputat tapıb bura gətirə bilmir sizi. Hı. Məsəl üçün... Biri ilə danışırıq deyir, ayın 30-undan, onunda razılıq verir. Sonra təxirə salır, buradan bir daha səslənirəm. Bir daha və bir daha səslənirəm. Ayın deyir, 30-undan sonra görüşərik. Ayın 30-una qədər gəlsinlər, nəyəsən məşğul olacaq, bilim baxın, deyir. Lap Elnur Allah verdiyib. Dəfələrlə adını çəkmişəm. Məlahət İbrahim qızı dəfələrlə adını çəkmişəm. Digərləri, Oktay Əsədov adını çəkirəm. Gəlsin də, gəlsin desin, cavab verirəm. Arkadaş, özünüzü müdafiədən acizsizsə, siz dövlət nə dər müdafiə eləyəcəksiniz? Burada, bax, biz ağzımıza gələn, yəni siyasi baxımdan da sizə deyirik. Özünüzü müdafiə eləməkdən belə acizsiniz. Sən dövləti necə müdafiə eləyəcəksən? Sən necə xalqın mənafiyini, maraqlarını müdafiə eləyəcəksən? Get alverini elə, get biznesini elə, get otelvi işlət, get nə bilim, inəyivi saxla, get... Uzun qulaq südü saat. Yəni, baxın, bu işlərlə məşğuldur. Biri üzüm əkir, biri kartof əkir, biri soğan əkir, biri balıq saxlayır, biri tostoran gətirir, satır. Yəni, qardaş, gözəl, qəşəyən, gedin də, gedin, pulunuzu qazan. Qardaş, qoy, dövləti də idarə etməyə bacaranla idarə eləsin. Hələnin öz işi var da, olmaz axı belə. Nədir, mən Fələnkəsin xalası qızıyam. Məsələn, Sədaqət Vəliyevə, Rövnəq Abdullayevin xalası qızıyam deyə mən deputat olmalı. Və yaxud da bu Suraxanındakı, mən Bağırovun, Hüseynqulu Bağırovun xalası qızıyam deputat olmalı. Və yaxud bu birisi, qardaş, bu nədir, qohumbazlıqdır, yerdir, bax, Ramiz Mehdiyevin kürəkəni İlham Əliyev, neçə dönəm, bu adam, bax, biz bir dəfə müsahibə verdi, gördükdə özünü batırdı. Bu adam 10 il oturub parlamentdə və dövlətin taleyini həll eləyiblər. Və biz onu tanımamışıq, maraqlıdır ki, nə səsini, nə işini, bəs, bunların ən gözəl bacardığı iş gizlənməkdir. Bunlar bilirsiniz, bu qələmun var, bu qələmun, bunlar kresloya oturanda kreslonun rəngini alırlar, görsənmirlər, yoxdurlar, biz yoxuq deyək. Mən həmişə misal çəkəyim, dərsini öyrənməyən şagirdlər olur, senin xəmə, partada müəllim deyəndə kim dərsini öyrənir, elə əriyirsən ki, müəllim istəsə də onu görə bilir. Bax, bunların ən gözəl bacardığı iş budur. Ramin Quluzadə, hanı Ramin Quluzadə? İnternet bərbat gündə. Baxın, bugün distant təhsil deyilən bir əcaib, qəraib bir kimsə çıxar. Abi, qardaş, bu distant təhsil Amerikanın internetinə yaraşır, Fransanın internetinə yaraşır, İtalyanın internetinə yaraşır. Baxın, müəllim... Müəllim açılanda uşaq donur. Bir kontakt sıfırdır. Nəinki donmaq. Baxın, adi bir şey deyək. Bir valideyn, evdə iki tələb, iki şagird var. Ata da işləyir, ana da işləyir. Hərəsinin bir telefonu var. Telefonunu götürdü, getdi işinə. Bu iki şagird hardan qoşulacaq? Bu gələk evdə də iki dənə notebook olsun. Düzdür ya, yox. Bir valideyn mənə yazıb, deyir, mən uşağımın əlinə telefonu necə verim gedim işə?
O telefon bilirsiniz de dünyaya çıxışdı. Ve bu telefonla bir neçə bizim bilirsiniz bu bilmirəm indi təzə nazirin neçə otaqlı evi var. Amma cəmaatın iki otaqlı ən yaxşı da evi var. Üç şagird varsa və dərslər də eyni vaxtda başlayır. Bu adam eyni otaqda o küncdə o bilirsiniz məşhur onun studiyalarda. Səsi onun səsi buradan qarşı. Kimya dərsi, riyaziyyat dərsi, riyaziyyat. Qardaş, bunun bir yolunu tapın, bir metodunu tapın. Bu insanlara zülüm verməyin, əziyyət verməyin. Valla valideynlər üsyana gəlir. Bir səs də yayılmışdı. O Bakı bəhçəsindən bir danışır ki, bezmişik, boğaza yığılmışıq deyə böyle. Ya olmasa axı bunun da bir yolunu tapın. Bizim planşet paylayın. Planşet paylayın. Mən bax mobil operatorlara çağırış eləmişəm. Buradan da eləyirəm. Bir-bir adlarını da çəkirəm. Azersel, Baxsel, Nar Mobile. Qardaş, vətənin millətin ağır günüdür. Verin bu megabaytlarda pulsuz tələbələrə, şagirdlərə, müəllimlərə, məktəblərə. Verin də qardaş. Bu nə qədər bilirsiniz də Zoom özdə çox böyük bir megabayt aparan bir proqramdır. Canlı görüntülü danışıqdır bu. Yəni verin də bu megabaytları. Biz nəyə indi boğazımızdan da kəsə internetə verək ki, nədir? Uşağımız 2x2 öyrənəcək. Yəni bunun yolunu tapmaq lazımdır. Elə dünyada necədir? Biz də onu kopyalayaq. Yox, sən öz infrastrukturunu dəyərləndirəcəksən, sən öz internetinin sürətini dəyərləndirəcəksən, sən mobil telefonların, planşetlərin, notebookların sayını, müəllimlərin heç o qədər notebook, planşeti yoxdur. Müəllimlər yazıqla bir 60 yaşında adam təzədən Zoom-a girəcək, qoşulacaq. Lağ, mən sizə əmin eləyirəm, sizin görün nə qədər bu el arasında yumor, pirkol deyilən videolar çıxacaq. Nə qədər şeylər yayılacaq, nə qədər insanlar intihar həddinə çatacaq. Qardaş olmaz axı. Ya bunu distantı adam kimi düzəlməli, bunu təşkil edin ya da ki deyin ki qardaş bir müddətlik bu məsələ dayandırılır. Güya ki belə ölümünə də bizdə təhsil verirlər axı. Yəni biz bilirsiniz Nobel almışıq, filan almışıq, kəşflər eləmişik. Ya özləri çıxan uşaqlar da batır. Özləri çıxan uşaqlara da dəstək yoxdur. Onda bu nə zülmdür verirsiniz xalqa? Ay qardaşlar, ay təhsil naziri, ay nə bilim baş nazir. Yəni olma indi təhsil nazirliyinin statistikası çıxır da bilirsiniz. 3 şagird, 5 müəllim. Ya qardaş bu tərəfdən təbib, bu tərəfdən təhsil. Güya ki adi günlərdə müəllim xəstələnmirdi, məktəb açılandan müəllim xəstələnir. Bu yani, statistikada yer gəlmişin kifayət qədər şübhə doğurur və insanlar həm də narahat edir ki, necə oldu? Ay, sevil xanım, mən sizə bir söz deyim. Necə oldu bu? 5 tələbə ilə bir müəllimi sürətli internetlə calaşdıra bilməyən sistem, 100 minlik bir şagird kontingentində neçə nəfərin xəstələndiyini necə biləcək? 5000-ə yaxın, məsələn, 5000-ə yaxın məktəb var. Bu qədər məktəbi sən monitorinqdə saxlayıb oradan hesabat ala bilərsən. Statistika komitəsində elə bacarığı yox. 15 günə yoluxma deyirdilər. Bir həftə də dərs başlayıb. O suallar xeyli dərəcədə çoxdur, hədsiz dərəcədə çoxdur. Xüsusən bu məsələ ilə bağlı şübhələrin olması. Bir də Sevinç xanım, mən sonda bir bilirəm vaxtımızda qutar. Xahiş, çünki bizə də yazırlar. Baxın insanlar baxır ki, danışırıq, deyirik, eşidirik. Ona xahiş elə səsləndirək. Baxın, iki məsələ var, çox önəmli. Bir, ibadət insanları hələ də məscidlərin açılmamasından şikayətçidirlər və bu böyük bir kontingentdir. Bax, bunu iqtidarın diqqətinə çatdırın. Bu həssas məsələdir. Bilirsiniz, vicdan azadlığı, din məsələsi hər dövlətdə həssas məsələ olub. Bu məsələyə bu qədər laqeyd yanaşılmamalıdır. Məsciddə sosial məsafə qorunmaq şərtindən, necə ki məktəblər, necə ki belə deyək də ticarət obyektləri, məsələn, bəzən açılıb, elə də açılsın. Zaten ora genişdir. Onsuz da bizim məscidlərdə bir cümə namazlarında kütləvi insan gəlir. Onu da deyin ki, cümə namazları qılınmaz. Amma adi günlərdə məscidlər açıq olsun, insanlar ibadətlərini eləsin, geçsin duasını eləsin. Nə bilim, indi bir imanı, yəni burada təhlükəli bir şey yoxdur. Maska ilə, əgər mən maska ilə belə deyək, 3 məscid boyda marketə girə bilirəmsə, orada da minlərlə insanla eyni vaxtda alış-veriş eləyə bilirəm, sonra kassaya da bel-belə dura bilirəmsə, məsciddə də 1 metr məsafəyə ilə dura bilərəm. Və bir də, baxın, ticarət mərkəzləri, böyük ticarət mərkəzləri var. Mən indi adlarını çəkmək istəmirəm, amma 10 minlərlə insanın çörək yeri olduğu ticarət mərkəzləri var. Mollar var. Bunları niyə açmırsınız? Qardaş, açın, yenə maska şərti qoyun. Yenə o epidemioloji tələbləri irəli sürün. Yəni, bu olmaz axı, insanlar günlərlə bu itirirlər. Bunun belə deyək, ağır nəticələrini bir ay, iki ay sonra hiss eləyəcək, alçılıq qabiliyyəti düşəcək, insanların gəlirləri azalacaq, bütün dövlətə təsir eləyəcək. Baxın, siz bilirsiniz də, məsəl üçün, o iki böyük ticarət mərkəzi var. 10 minlərlə insan orada işləyir və ora bağlı olan minlərlə işlər var ki, gedirlər topdan şəkildə, oradan alırlar, gətirirlər, satırlar. Yəni, bütün bunları artıq bilirsiniz, bu Əli Əsədov oturub elə, mən dünyadan xəbərim yoxdur, hər şey yaxşı da olmur. Qardaş, bir enin aşağı, bir
Gedin xalqın içinə bir soruşun, açın da bunları. Bu operativ qərargah desin, əvvəl yenə tez-tez danışırdılar. İndi bunlar da tərgid ediblər danışmağa. Bunlar da gizlən. Bunlar o ölkədə ondan bağlıdır çünki yoluxma statistikası. Yəni məncə bu məsələyə çıxış yolu tapılmalıdır. Çünki insanlar həyatlarını qazanıb qoyublar ora, ticarətləri var, ailə saxlılar, öhdəlikləri var, kreditləri var. Dolanışıqları var, bunların evlatları var, təhsil haqları var. Düzdür ya, təhsil haqları istəyirlər. Təhsil haqlarını istəyirlər. Tələbə 6 aydır dərsə getmir, universitet dirəşib gət təhsil haqqını ver. Niyə qardaş? Nəyə görə? Yəni buna da heç olmasa bir dənə baxın görürsüz nə qədər problem var. Danışıq bitmir. Heç kim də vecini almır. Yəni bunu problemlər də böyüyərək gedir. Və bu problemlər böyüyür. Baxın mən niyə bundan təşvişdəyəm? Əslində sosial narazılığın filanın olması müxalifətin əlinə oynuyor. Yəni bizim narazı elektorat genişlənir. Amma burada Qarabağ savaş ərəfəsindədir və sən xalqını özündən narazı salırsan. Bir planşetə görə, bir internetə görə, ticarət mərkəzinə görə, məscidlərin açılmamasına görə. Qarabağ, sən neçə cəbhədə vuruşacaqsan? Ramiz Mehdiyev içindən, erməni çöldən, Rusiya sağdan, məsələn, filan soldan, daxildən ticarətçilər, imanlılar, olmaz axı bunları sən bir cəbhələri sakitləşdirə, səhmana salmalısan. Zaten ona görə orada oturmusunuz, kürsülərdə oturmusunuz, hesabatlar hazırlayırsınız, filan eləyirsiniz. Mən məsələn buradan təklif edirəm Zahid bəyin o sosial tədqiqatlar mərkəzində bir tədqiqat aparsın bununla bağlı. Bu pandemiya dönəmindəki xalqın narazılığı və razılığınla bağlı bir sorğu keçirsin və hesabat bizə yayımlamasın. Lazım deyil, cəmiyyətə verməsin. Onların qarşısına qoysun ki, hansı səviyyədədir vəziyyət? Harada? Qaynayan yaralar var, qanayan yaralar var, onlar həll olunsun. Mən sizə çox təşəkkür edirəm Tural bəy. Mən təşəkkür edirəm sizin sağ olun. Həm özdən danışdınız, hətta bir valideyn olaraq mənim də çox ağrılı və ağrılı problem hesab elədiyim bu təhsillə bağlı detalları da vurğuladınız. Məncə minlərlə, yüz minlərlə valideynin də bir ürəyinə süsəbdir. Çünki gerçəkdən də görünən mənzərələr olur. Bütün insana əsəb xəstəsidir. Bütün ailələrdə bu da əsəb xəstəsidir. İnternet filan. Baxın, siz burada canlı onlayn eləyirsiniz. Hələ burada texnika sürətli internet. Nə qədər əziyyət çəkirsiniz? Fikirləş, bir evdə üç şagird var. O da müəllim orada. Abala, o qışqırır. Bu da müəllim dondum. Ya, ayıb da olmaz belə. Dərs gedir, uşaq eşitmir. Bütün bunların hər birdə dediyim kimi bizim həyatımızı əslində Qarabağ mövzusuna bağlı başladıq dəyərli tamaşaçılar danışmağa. 2000-dən artıq insan bizi izlədi. YouTube üzərindən canlı-canlı. 1000-ə yaxın insan isə Facebook üzərindən izlədi. Mövzularımız geniş idi, zəngin idi. Ona görə də verilişin sonunda bir daha sizdən xahiş edirəm ki, verilişi bəyənin. Əgər bəyənməmsinizsə və paylaşın, əgər paylaşmamısınızsə. Çünki gündəmi, dopdolu gündəmi AK Partiyanın lideri Tural Abbas ilə müzakirə etdik. Daha geniş auditoriya dinləməlidir, izləməlidir. Eşitməyən qulaqlar eşitməlidir bu sözləri. Görməyən gözlər görməlidir bu şikayətlərin hər birini. Çünki bu Azərbaycan xalqının həm də səsidir. Bir daha sizə təşəkkür edirəm Tural bəy, minnətdaram. Dəyərli tamaşaçılar, sizə də təşəkkür edirəm. Bugünlük, yəni bu verilişlik bu qədər. Amma təxminən 50 dəqiqə sonra, yəni 14:00-da yenidən bu efirdə canlı debatda görüşəcəyik. Gündəmi müzakirə etməyə davam edəcəyik. Bizi izləməyə, bəyənməyə davam edin dəyərli tamaşaçılar. Verilişlərimizi bəyənin və paylaşın ki, daha geniş auditoriyalar onları izləyə bilsin, səsiniz daha yüksəklərə çatsın. Hələlik isə sağ olun, salamat qalın.